63 مهر ماه اردبیل. سوم مهر ماه اردبیل. Allah ona Allah vaydi. Of. Dəyənlər baxın bəsizinin birinin qodrə maşında anlı vurdu vurublar. Maşın bet bu beçərə maşın bura kiminkidir. Allah sək şərəflərə və dəyyuslar. Maşınlara danışanı istəyəsən. Hətta maşını aşırsalar vəzətdə yamamış yolda. Səyisindəkin tutsalar, aşırsalar, vırsalar, patlasalar, onu yamamış yolda.
23 مهر ماه اردبیل. حکومت بس کش نمیخوام نمیخوام، حکومت بس کش نمیخوام نمیخوام. اردبیل شنبه 23 مهر ماه، کل شهر به هم ریخته. اردبیل شنبه، همه جا رو به هم ریختیم. 23 مهر ماه، بیشتر از سرت.